Hej, jeg elsker dig. Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Eurovision temsilcimiz Samira Efendi sosyal medya hesabından foto paylaşarak ilanın çıxışında neyi təmsil etdiyini izah edib. Bir çoxlarına maraqlı gəlir ki, çıxışında ilan neyi təmsil edir? Hər şeyi sizin üçün açıqlayıram. Bu mənim ötən ilki Kleopatra mahnıma istinaddır. Çünki bu möhtəşəm qadın məhz ilan sancmasından vəfat edib. Lakin Mata Hari ilə bağlı da əhəmiyyət kəsb edir. Onu casusluqda ittiham edirdilər və biz bu hiləgər və təhlükəli heyvanı Mata Hari'nin bu tərəfinin simvolu kimi tamaşaçılara göstərmək istədik.